olub, nə, nə var orada? Nə? O kimdi? Rus! Nə? Rus, Rus nədir, mama? Nə doğudursun? Ha, nə? Rus kimdi? Oradaydı. Səni gördüyüm kimi, səni gördüyüm kimi gördüm. Nə, Rus nədir, mama? Otur burada, otur, qurban olun, otur. Nə olub sənə? Hə, kim, kimdir? Heç kim yoxdur axı. Ona... Gördüm onu, o oradaydı. Kim deyə o, mən görmürəm axı, orada heç kim yoxdur. Sən nə danışdığım kimi, danışırdı mənimlə. Ruh, orada görürsən. Adım, restorana gedə bilirik, bilmirik. Bilmirəm. Necə bilmirəm, bəs qərar vermədi? Hələ ki, yox. Maşallah, oradakılar öhdəsindən gəlir. Yaxşıdır. Bilirsən nə deyirəm? Birdən oradakı işimiz alınmaz. Sonra qorxmaz fikrindən daşınar. Əlaşından da olaraq, vəlaşından da. Sən bunda nə cümlələr aradan öyrəmirsən? Zəhra, başda sən də vaxt ayıra bilmədin. Yo, narahat olma. Allah atana rəhmət eləsin. Çox sağ ol. Sağ ol. Siz ilə əvvəldən restorandasınız, yoxsa başqa bir yerdə işləmişsiniz? Hə, vaxt əvvəldən bir yerdə işləmişik. Alo. Yaxşı olar. Mən bir bayrağa çıxım, gəlirəm. Əslində Hafiz dediyim güləndi. Nəsə olub bu gün? Demədin, nə olur? Hə, hava kimidir. Gəh tutulur, gəh açılır. Birazdan gərayı gözləyir yəqin. Gərayı gələn kimi başlayacaq, şiddi eləmək. Sənə yaxşı bir təklifimiz var. Nə təklif? Qulaq as, mən uzun uzadı danışmağı xoşlamıram. Sola xay. Bu kimdir? Bax, burada onun ev ünvanı, iş qrafiki hamısı yazılıb. Aradan götürəcəksən, əvəzində yaxşı pul verəcək. Mən sənin üçün adam öldürən zədə, gəkillərəm. Lalə, Fəridə, Hafiz, Adəm, gül kimi uşaqlar hamısı gedir. Ya da bizə bu şəkildəki mərdin məzar, hə?
Nömrə vermişdin ki, lazım olanda zəng edin. Nasıl lazımdır? Yox, heç nə lazım deyil. Elə darıxdım səndən ötür. 20 ildən sonra darıxırsan? Səninlə başa düşmək olmur. Gəh eləsən, gəh belə. Gəlirsən, maraqlanırsan, pul verirsən, həm də acılırsan. Yaxşı, istəmirsən, mən sənə zəng eləmərəm. Yaxşı. Lazım olanda zəng vur. Arada gələrsən, yaxşı? Gələrsən, sənin üçün yemək pişirərəm. Amma ərim evdə olmayanda, yaxşı? Nə danışırsan, sən? Kimlə danışırsan? Cavab ver, kimlə danışırsan sən? Kim idi danışdığın? Kimlə danışırdın? Kimlə danışırdın? Telefonda kimlə danışırdın? Rauf! Belə qudurumsan sən? Rauf! Oğlumdur! Oğlumdur? Hə, oğlumdur? Bəs hani pullar? Sənə pul da verirdi. Hara qoymuşsan pulları? Hara qoy? Məndə pul zad yox. Hara qoymuşsan pulları? Lənətə gələsin səni, lənətə gələsin, burax! Burax mənim! Oh, lənətə gəlmiş! Başqa məsələ? Səhv salmısınız. Mən adam öldürəndə öyrə. Süleyman kişi. Mən bilirəm nə deyirəm. Yox. Bu məsələ bağlanır. Heç bilirsən şəkildəki adam kimdə? Bilmirəm. Mənə maraqlıdır. Özünüz əll eləyin. Mənim ətrafımdan da, yaxınlarımdan da uzaq olun. Siz məni yaxşı tanıyırsınız. Süleyman kişi, kürəkəninin qızının ölümü yadındadır, hə? Qəray. Hacı. Sən qal damamanın yanında, mən işə çıxmalıyam. Yeməyimi dəyişim, çıxıram evdən. Günar, mənim də işlərim var, mən maksimum bir saat qala bilərəm. Yox, mən qalmıram, mən də gedirəm. Sən hara gedirsən? Sən qal evdə dincə. Yox, gedirəm, mən gedirəm. Mama. Deyirəm, bəlkə bir psixoloqa gedək, hə? Yenə başladın, hə? Başladın yenə? Nə var, hə, burada? Bərk qoxmusan da. İndi bir seans gedərsən, bir danışarsan onunla. Hə, Qəray? Olmaz, xala, məncə günlər düz deyirək.
Yox, mən salona gələrəm. Ay Almaz xala. Yox, bezmişəm burada. Ay Almaz xala. Gedin görün bir nə deyir, bəlkə bir çarəsi oldu. Bizim ruhlardan başımız çıxmır da. Yox, mən salona gedirəm. Yaxşı da. Yaxşı da, niyə səbrəşirsən? Gəl gedək. Gəl gedək, əlimizi dəyək, çək. Salona gedirəm. Salona gedirəm. Şalvarınız adını baxın. Yaxşı da. Çox sağ ol, Zəhra. Olmaz. Çox sağ ol, qızım. Əziyyət çəkmişsin. Yox, nə əziyyət? Sağ ol. Adım, mən getməliyəm, mənim işim var. Mən apararam sən, hara gedirsən ki? Rəfqəm gilə dəyəcəm, bir-iki dənə iş var. Yaxşı, mən sən apararam. Sən əziyyət çəkməyə, mən özüm gedərəm. Heç bir əziyyəti yoxdur. Hazırlaş, gedək. Yaxşı, onda mən hazırlaşım, gələrəm. Dayı, kimdir bu adamlar? Keçmiş adamı buraxmır, oğlum. Deyirsən, hər şey qutardı. Keçmiş örümcək kimi yapışır ətəyinə. Laləni də onlar qaçırtmışdı. Hə? Onlar idi. Demək ki, onu qaçırtmaqla səni qorxuzmaq istəyiblər. Onlar mənə qorxuza bilməz. Neçə ildən sonra tapıblar məni. Oyun oynayırlar mənlə. Nə oyunu, nə məsələdir dayı? Nə istəyirlər? Bir nəfər var. Deyirlər, aradan götür. Sən killer deyilsən axı. Məsələ də odur da. Demək, Laləni qaçırdıblar səni qorxuzmaq üçün. Alçaqlar. Bəs nə fikirləşsən? Həmin o adam tapacaq səni qisas almaq üçün. Mənim? O vaxt məni öldürmək istəyirdilər. Maşına qızımla kürəkənim mindi. Öldülər. Mən də qisasımı aldım. Bunları bilirəm. İndi bunlar deyirlər ki, o ölənin adamı, qardaşı. Məni axtarır. Onların da bundan düşmənçiliyi var. Məni mənimlə aradan götürmək istəyirlər. Yaxşı, nə fikirləşsən? Biraz gözləyək, görək nə olur. Amma sizə ehtiyatlı olun. Yaxşı? Fikirləmə. Ehtiyatlı olaraq. Bundan sonra hər şey yaxşı olacaq. Eşidirsən az, götür zəng vuru tüfeylə oğluna denən ki, bizə biraz pul göndərsin, pul lazımdır. Əl çək oğlumdan, pulu zadı yoxdur. Nə vardı verdim sənə? Bura bax, mənim əsəblərimlə oynama. Götür zəng vur, tez zəng vur. Tez ol denən bizə pul göndərsin. Yaxşı. Tez ol. Gedim mən, dayı. Amma ehtiyatlı ol. Oldu.
İsmail mənəm. Ha, nədir? Mənə biraz pul lazımdır. Ərin istəyir? Yox, mənim özümə lazımdır. Gələrəm birazdan. Nə qədər lazımdır? Çox olur. Çox lazımdır. Həkimə getməliyəm, əməliyyat olunmalıyam. Gələrəm. Gətirir. Ha, qoy gətirsin. Qoy gətirsin. Tapmışıq yaşamağın yolunu. Mən də gedim bir araq alım gətirib. Sən də o yeməyi bişir, zəhrim var, qutar. Ayda, Fəridə özüm eləyərdim indi. Amma getməliyəm. Yox, narahat olma, mən özüm eləyirəm. Mənim onsuz da başım qarışır həm də. Yaxşı, sən indi özünü yaxşı hiss eləyirsən? Hə, yaxşı. Nəsə lazım idi? Hə, su. Su istəyirəm. Get, mən sənin üçün verim su. Yox, mən verərəm, sən get, narahat ol. Hə, yaxşı. Hı? O qalsın. O Adəmdən gələcəkdir. Nə olub sənə? Düzündən yaxşısan sən? Hı. Yenə gəlmişdi o qavroş. Yox. Yalan demə mənə. Yox da. Amma bir dəfələ sütürəcəm bunu. İşin olmasın. Xatası bəlası öz başına. Hafiz. Buna gəl. Yaxın gəl. Hara gedir? Heç dayı, biraz işim var. Əsəbləri bir qoru, oğlum. Dəqiq bir şey bilmədən qərar vermə, bala. Yaxşı? Yaxşı da. Bilmədiyin işi də görmə. Dəqiq bil sonra. Yaxşı? Gedim. Gedim mi? Yaxşı, gel. Dayan bir dəqiqə. Yaxın gəl. Nə olub sənə? Heç, heç, dayı. Uşaqlar deyib görüşməliydi. Yaxşı, gel. Nə gözün qorasını tökürsən? Bundan sonra nə vaxt lazım oldu, zəng vuracaqsan, pul gətirəcək. İçəri buraxma, qoyacaqsın, geçsin.
keçən dəfə man döymüşdü məni. Qəbirsanlıqdan götürmüşəm. Mən heç vaxt başa düşə bilmədim bu qəbirlərə niyə gül qoyurlar. Bunu da ərvə almışam. Nədir belə? Mənim üçün çox dəyərli bir şeydir o. Zəncir? Vəsbət zəncir. Dedim axı, keçən səfər səni əllə döydüyüm üzürürüm. İndən sonra bununla döyəcəm. Get parça gətir. Eləmə qurban. Get parça gətir. Dayan nəfəsimi dərim deyəm. Get. Atamla bunun nə fərqi var? O da döyürdü, bu da döyür. Fərqi çoxdur. O məni təhqir eləyirdi. Ha, bu sığalıya sığalıya döyür, hə? Əzizliyə, əzizliyə. Sənin ruhun əzik, deyə ruhun əzik. Mənim ruhumdan sənə nə? Çıx, get buradan, get! Bizim ailə işlərimizə qarışma! Eşidirsən məni? Bir də bu əziz ruhlu qadınla işin olmasın. Gözümə bax! Yaxşı. Ha, söz deyirəm, gələn səfər traktor zənciri ilə döyəcəm sənə. Almaz? Nə yaxşı gəlmisən? Nadama xanım. Necəsən? Şükür, indi yaxşıyam. Nadama xanım. Nə olub? Başımda bir iş var. Nə? Bu ruh məndən əl çəkmir də, hər gecə yuxuma girir. Ay qız, deyəsən, evdə oturmaqdan başın xarab olub ha. Nə ruh? Ruhu mohu qoy bir kənara, iş başımızdan aşırı. Özə təzə bir işçi də lazımdır bizə.
Natamaxam, niyə lazımdır? Elə biz maşallah olsun hər işin öhdəsindən gəlirik də. Mən də indi yaxşıyam, işə çıxacağım da. Hə, yaxşısan, həmişə də yaxşı ol. Amma təzə işçi də lazımdır. Hə, işinlə məşğul ol. Sən oradan çıxdın? Hə, mən. Sevinmədin mən gördüyümə? Elə bildin içəridə qalacam? Qulaq as. O qaqaş kimdir? Hansı? Mənlə oyun oynama. Səni gəlib aparan oğlanı soruşdum. Kimdir o? Qardaşımdır. Qardaşındır? Qardaşın oradan çıxdı. Dedim qardaşımdır, gəlib tapıb məni. Sən belə qudurmusan? Burax məni. Belə qudurmusan sən? Burax məni. Sən onu maşından düşən yerdə görüblər. Yoxsa əmrini satıb səni? Giş-giş danışma, dedim burax məni. Qulaq as. Mən səndən əl çəkən deyiləm. İstəsən də, istəməsən də gedəcəksən mənə. Gəl. İstəmirəm, burax məni. Gəl, gəl gördüm. Sənə neçərə, burax məni. Danışa bildim Süleymanla. O məsələ sənlik deyil. Hı? Səndən başqa işimiz olacaq. Nə iş? Sən bizim gözümüz, qulağımız olacaqsın. Gözün Adəmgilin üstündə olsun. Lazım olanda ələ keçirək, yaxşı? Bəs birdən xəbər tutdu Süleyman. Maz, qorxma. İndi dedim də. Nədir? Yoxsa o qoca kişidən qorxursan, hə? O qoca kişi dediyi nə qədər müddətdir ələy-vələ eləyirdi, hər yeri tapa bilmirdi daha. Deməli, sənin əlin var, hə, bu işdə? Aha, Nazlı. Haradasan? Buradasan? Hə, buradayım. Ona getməliyəm. Mən də sizi görməyə gəldim. Zəhranın dalınca gedirəm. İstəyirsən, bir yerdə gedək. Hə, gedək. Maşın buradadır. Vaxtın var? Hə, hə, gəl, gəl. Malış. Gəl, gəl. Cəlil necə üçün? Otur. Necəsən? Soxdan da görmürəm səni. Nəzə buralarda? İşim düşüb sənə. Nə iş? Tapanca lazımdır. Mən bilən siz... Soxdan da bu işlərin başını bıraxmışsaq. Zeynal, var ya, yox. Məndə bunlar biraz... İstəsən, taparsan. Baxarıq. Gəl, gəl. Mən istəmirəm getmək sənə, neçərə, bırax məni. Cavab vermə, ver bura. Heç kəsə cavab verməyəcəksin, eşitdin? İstəsən də, istəməsən də, mənlə gəlsən. Gəl, gəl. İstəmirəm sənlə gitməyə, burax mən. Mən bu həyatda hər cür insanları görmüşəm. Hər cürə insanları da tanıyıram. Amma sənin kimi güclü, ağıllı qıza rast gəlməmişəm. Hamının dərdi olur.
ancaq cəsarətli, güclü insanlar bu sınaqlardan uzaq çıxırlar. Sən də eləsən. Bəlkə özün bilmirsən. Amma eləsən. Mən sən həmişə möhkəm, güclü, iradəli görmək istəyirəm. Siz nə qədər mənim yanımdasınız? Mən də sizlə güclüyəm. Göydən üç alma düşdü. Lale həmişə qırmızını istəyir. Bunu da soyayım. Lale gəlib yer. Malış, malış. Qulaq as, belə soruq-suala tutmaq kimi olmasın. Mən bilən siz uzaqlaşmışsınız axı bu işlərdən. Çoxdan da görünmürsünüz. Uzaqlaşmışdı. Al. Burada yarısında, yarısında 5-10 günə verəcəm. Narahat olma, yaxşı. Ay, yox, narahat olmuram. Yoxsa çoxdan da görünmürsünüz. Uzaqlaşmışdı. Yaxşı, bəs indi nə edirsən bunu? Lazım. Yaxşı, yaxşı. Bazarsan yoxsa kəsəyə verədim? Yaxı, yox, narahat olma. Öyrənirəm. Adam günün xəbər olmasa yaxşı. 1000%. Yaxşı. Görüşərik. Görüşərik. Cavab ver də Zəhra, cavab ver. Haradasan axı sən? Aydın, narahat olma. Gəl elə burada gözləyək. Min dəfə demişəm ki, nigaranım. Dedim ki, tez-tez telefona bax. Nigaran qalmayım səndən. Zəhra! Adam, gəl, Aydın. Adam, gəl. Get maşına, tez. Maşına.